deyir ki, baş, gözünə linza, başına yaylıq bağlayıb gəlib. Bəlkə də siz də düşünürsünüz ki, o nə də bağlamısan başına, heç yaraşırmı yaşına? E, bilirsiniz bu nədir? 92-də əsil düşən qız gəlinin yaylığıdır bağlamışam başıma. Bir dənə irad bildirmək istəyirəm ki, o bayaqlar o didin çalmanı, yəni 92-də əsir düşən qadınlarımızın, mən sənə söz və irad bildirməm. Bozu, mən bu arzumdur ki, inşallah biz orada əsir düşən, şəhid olan kişilərimizin papağını qoyaq. Onları da qolumuza bağlayaq.